Hər vaxtınız xeyir olsun, dəyərli abonentlərimiz, hər birinizi salamlayıram. Biz bilirik ki, artıq buraxılış imtahanına sayılı aylar qalıb və bu sayılı aylar nəticəsində biz nələri etməliyik, yəni yerdə qalan bu 3 ay ərzində, dekabr, yanvar, fevral, bu 3 ay ərzində biz daha çox nəyə meyil etməliyik, nələri etməliyik və imtahanda bizə ən çox hansı sual tipləri düşəcək, istər mətn, istər qramatikadan, qramatikada hansı mövzular daha çox düşəcək, mətndə hansı suallar düşəcək və düşən suallar necə yazmalıyıq, o haqqında danışacağım bu videoda. Mütləq, bax, sonra qədər izləyərsiniz ki, imtihana məhz hazırlıq şəkildə gedə bilərsiniz və hansı mövzular düşüb, bu haqqda məlumatınız olsun. Demək ki, yoldaşlar, burada deyə bilərik ki, 3 ay müddət qalır, dekabr, yanvar, fevral. Bu 3 ay müddət həm az, çox qısa bir müddətdir, həm də kifayət qədər vaxtdır. Ona görə qısa müddət deyirəm ki, çünki burada 3 ay qalır, biz daha intensiv olmalıyıq və daha çox mübarizə aparmalıyıq. Əvvəlki aylarda nələri etmirdiksə, indi daha fərqli çalışmalıyıq, daha da həvəskar olmalıyıq, daha da hazır səviyyəmizi yüksətməliyik, çoxlu sınavlar işləməliyik. Ona görə deyirəm ki, çox müddət qalıb, çünki dəfələr olub, şagirdlərimiz olub, abituriyentlərimiz olub. Avqustdan bəri, məsələn, dekabrə qədər çalışıb, belə deyək ki, əgər müəyyən bal toplayırsa və yaxud müəyyən səviyyə çatırsa, yerdə qalan bu 3 ay ərzində imtihanı, yəni 2 ay 3 ay qalmış, daha da intensiv olur və əvvəlki aylara nisbətən daha yüksək nəticə göstərir. Yəni, bu 3 ayı siz, ay mənim 3 ay qalıb, bundan sonra biz nə yiyəcəyik, nə edə bilərik, qətiyyən elə düşünməyin. Və yerdə qalan 3 ay mütləq görəndə intensiv şəkildə çalışırsınız və daha çox da sınavlara meyil edirsiniz, daha çox sınav işləyirsiniz. İndi isə bir neçə illərin suallarını analiz edəndə görürük ki, daha çox hansı mövzular düşəcək, bu dəqiqə onları mən sizin diqqətini çatdıracam. Bilirik ki, Azərbaycan dili 2 hissədən ibarətdir, yəni 30 sualın 20-si sənin mətn əsaslı suallarını və mətn əsaslı suallar sənə tam 75 balı verir. Eyni zamanda qramatika sualları və qramatika sualları da sənə 10 qramatika və 25 balı verir. Və burada biz belə nəticə gələdik ki, biz mətnə daha çox meyil etməliyik və mətnə sərfli işləməliyik ki, 75 balı edək. Həmçinin qramatikanı sözsüz yerinə yetirməlisiniz. Qramatikada ən çox hansı suallar düşəcək, ən çox hansı mövzular düşəcək, belə daha dəqiq desəm. Baxın, yoldaşlar, biz görürük ki, Azərbaycan dilində ən çox hansı mövzular düşür? Birinci, sən mütləq fonetik təhlilə diqqətli olmalısan, bilirik ki, fonetik təhlilə ahəng qanunu, heca, vurğu, bunların üçünü soruşursa, mən təbii ki, sözün yazılışına baxıram. Yerdə qalan digər çarplı, cingiltilidir, tələffüzdə müəyyən səs var, yoxdur, təbii ki, tələffüzə baxıram. Həmçinin bəzən bizə yanlışlıq olaraq biz nədə yanlışlıq edirik? Tox ki, məsələn, deyək ki, sözün fonetik təhlilə bağlı xüsusiyyətlərdən biri, məsələn, belə işlə, yanlış. Tox ki, hər hansı bir söz deyir, məsələn, deyə bilərəm ki, məsələn, ailə sözünü deyir bizə və deyir ki, baxın, verir A ilə bu sözü verir. Deyir ki, ailə sözünün fonetik təhlilə bağlı, belə işlə, yanlışlığı göstərir və yaxud da düzü göstərir. Məsələn, deyək ki, məsələn, və yaxud da məktəb sözünü verir, deyir ki, deyir ki, məsələn, bu cindirtilidir, tükardır və yaxud da kükardır və s. Bunları verir, sən bunları tapırsan və gəlir ailə yaxud sözlə bağlı. Məsələn, gəlir ki, məktəb sözlə verir ki, məsələn, bir boyu, dedir ki, mənası təhsil almaq üçün yer deməkdir. Təbii ki, biz burada deyirsən ki, hə, düzdür, təhsil almaq ocaq deməkdir. Ax, sənə sözün fonetik təhlilindən sual düşün. Fonetik təhlil soruşursa, sən niyə görə məktəbin, belə deyək də, təhsil almaq ocaq olsun və yaxud da ailənin belə deyək də, bir ailənin, məsələn, götürür onun leksik mənasını verir, səni çaşdırır ki, sənə fonetik təhlilə görsən, təbii ki, sən fonetik təhlilə baxmalısan, elə deyilmə? Ya sənə leksik təhlilə sənin nə işin var ki, sənə fonetik təhlilə soruşur, ona bax, bax, bu mövzuda diqqətli olacaqsınız. Sonra növbətdə leksikologiya bölməsindən ən çox verilən suallar nə olur? Amonim, sinonim, antonim, təbii ki. Biz məcazilik deyil zaman, çox mənalıq məcazilikdə ən çox tükən suallardandır və sinonim antonimlə tapanda biz birinci vacib nəyə diqqətli olmalıdır olacaq? Təbii ki, sözün eyni nitq hissəsi olmasın. Biz bilirik ki, məcazilikdə, yəni çox mənalıqda sinonimdə antonimdir. Bunlar mütləq eyni nitq hissəsi olmalıdır. Sözlə gəlir ki, eyni nitq hissəsi deyilsə, sən ona amonim, üzrə istəyirəm, antonim, sinonim deyə bilməzsən təbii ki. Sonra amonimliyi tapanda təbii sözün başlanış formasına fikir verməlisən, bunlara diqqətli olacaqsan. Frazoloji birləşmələrə diqqətli olacaqsan, söz yaradığında sözün nədən yaranması, sözün kökü hansı nitq hissəsidir, sözün leksik mənasının dəyişən şəkil çağrısıdır və s. və yaxud da bunlara diqqətli olacaqsan,
isimdə haldır, mənsubiyyətdir, isimlərin son sahibi düşməyidir. Bax, mütləq düşən mövzulardan da sifətin dərəcələridir, mütləq diqqətli olan sifətin dərəcələrinə adi, azaltma, çoxaltma. Tox ki, məsələn, tün çay hansı dərəcədə? Təbii ki, tün çay adi dərəcədə. Çünki biz bilək ki, sifətin dərəcələri üzərində olan şəkilçilər olsun, pluslar, sözlər olsun, mütləq onlar sifətə qoşulmalıdır ki, dərəcəni dəyişsin. Sifətə qoşulmalıdır, təbii ki, o adi dərəcədədir. Sayılara diqqətli olacaqsan, hansı sayılardan sonra gələnsin təkdirdir, hansı sayılardan sonra gələnsin cəmdədir. Pinusda sayılarda məsələn sıra sarı yazısına baxacaqsın təbii ki. Sonra say və hansı sözlər zərfdir, buna diqqətli olacaqsın. Sonra çox sözün işləmə məqamı var, xeyli sözü işləmə məqamı var təbii ki. Çox sözü məsələn çox əla, çox burada ədaddır, çox yoruldu, çox getdi, çox burada təbii ki zərfdir. Çox adamda çox isə sayı. Yəni, ismi aid oldu say deyirsən, hərəkətə aid oldu zərf deyirsən, sifətə aid oldu təbii ki bunu ədad deyirsən. Bax, buna diqqətli olacaqsan. Sonra əvəzlikdə nəyə diqqətli olmasan, əvəzli mənaz növləri, ötən buraxılış imtihanı düşmüşdü əvəzli mənaz növləri. Sonra o bu əvəzlə sonra verilir işlədilməsinə baxacaqsan. Feil bölməsi xüsusilə də feilin qrammatik məna növlərinə diqqətli olmalısan. Sonra şəkilçini sən iyi demiş ki, isə hissəcin zaman şəkilçisindən fərqləndirməlisən. Feilin şəkillərinə diqqətli olmalısan. Sonra məsəl feilin feili bağlama pürsü tərkiblərə diqqətli olacaqsan. Zərflərin mənada növünə diqqətli olacaqsan. Ən çox da köməsini sizə getdikdə isə köməsini sizəndən ədad və bağlayıcının fərqləndirilməsi kiydir, daladədir. Sonra qüvvətləndirici ədadlar, əmr ədadlar olaraq baxacaqsan. Sonra daha qabağa irəliləsək, söz birləşməsinə baxacaqsan, əsas tərəf, aslı tərəf və yaxud da cümlə özləri keçəndə isə mübtədadır, təyin tamamı zərflidir, bunlardan mütləq düşə bilər. Sonra ismi xəbər, feili xəbər, bax bunlara diqqətli olacaqsan. Həmçinin mürəkkəb cümlə, sadə cümlənin fərqinə baxacaqsan və s. Yəni, bu saydığım mövzular qaçılmaz mövzulardır. İmtihanda bu tipli, yəni bu mövzulardan suallar mütləq sənin qarşında düşə bilər, yəni sənin qarşına gələ bilər. Bu bizim qrammatika olan hissəmiz. Təbii ki, bu mövzulara diqqətli olacaqsınız və imtihana da demək artıq saylı aylar qalır deyə inşallah mən də YouTube kanalımızda bu mövzuları bir-bir sizlərə izah edəcəm və dəstək olacağım sizlərə, inanın ki, sizlərlə bərabərəm. Demək ki, qrammatika bölməsinin bu mətn bölməsinə gəldikdə isə mətn iki mətn üçün mətnin biri bədiidir, biri publisistikdir və mətnin biz bilirik ki, beşi məhz qapalı sual olur, yəni mətn əsasına tərtib edilir. Məsələn, mətnə məlumat var, mətnə məlumat yoxdur və s. Stol sətikli suallara isə biz gələndə mütləq biz üsulu xüsusiyyətləri bilməliyik. Bəli üsulu xüsusiyyətləri, bir üstə, belə deyək də, publisistik üsulu xüsusiyyətləri. Məsələn, deyir ki, o razan xarakteri xüsusiyyətlər. Xarakteri xüsusiyyətlər deyəndə, məsələn, atın yoldaşlarını götürüb yazır ki, tutaq ki, məsələn, hər hansı mətn verib. Deyir ki, məsələn, qurban kişiyə xarakteri xüsusiyyətlər. Götür bilər ki, qurban kişi müəllim idi və ya qurban kişi maşinistdir, qurban kişi tutaq ki, məsələn, hər hansı bir işin sahibi. Xarakteri xüsusiyyətin iş nə vaxtdan xarakteri xüsusiyyət olub ki, sən bir də nə edirsən, belə deyək də, nankör idi, ürək açıq idi, məsuliyyətli idi, məsələn, bu tipli sözlər yaza bilərsən. Bədi üslub, məsələn, mətn verib, deyək ki, bədi üslub, mətnin üslubu xüsusiyyətləri. Bədi üslubu xüsusiyyətləri hansı olacaq? Obrazlıq var, məcazilik var və yaxud baxırsan, məsələn, deyək ki, onu əsaslandır. Ellipsisə baxmalısan, ixtisara, inversiyaya baxacaqsan, bədii təsnifatı vasitələrinə baxacaqsan, bədii suala baxacaqsan və s. Bədii su xüsusiyyətlərini diqqətli olursan. Bəzən, məsələn, nə düşür? Məsələn, sənin mətnin bədii suqdadır, Venn diagramını verir. Bax, Venn diagramı verir. Bədii suqda bir mətindir. Eyni zamanda çərçivə əsasən qarşı məsələn bir şeir, nəzm şəklidir. Sən baxırsan ki, bu da bədii su, bu da bədii suqdadır. Mən bədii suqun fərqi zətində yazdım. Təbii ki, sən mətnə yazsan, qarşı məsələn bədii suqdadır. Məsələn, nəsr şəklindədir. Şeiri sən nə yazmalsan, nəzm şəklindədir. Bax, nəzm şəklindədir yaza bilərsən, çünki şeir nəzm şəklindədir. Daha çox universitetdə istifadə olunur və s. Bax, bu tipli yaza bilərsən. Təbii ki, ortaq zətində yazsan, hər ikisi yazılır ki, bədii üslubdadır. Bunu qeyd edə bilərsən. Sonra publisistik üslubda mətn verirsən, publisistik üslubun xüsusiyyətləri nədir? Məlumat vericidir, kütləvidir, aydın və anlaşılıdır, hər kəsə aiddir, iki forması var, yazılı və şifahi. Və s. bax, bu tipləri bunları yazırsan, istənilən, bax diqqət, istənilən üslubun ortaq cəhətini soruşsa, yazırsan ki, ədəbi dilin qayda qanunu tabi olur. Bax diqqət, bədii publisistik olsun, bədii elmi olsun, elmi publisistik olsun, İstənilən üslubun ortaq cəhəti istəyirsə, sən yazırsan ki, 1. Ədəbi dilin qayda qanununa tabi olur. 2. Ədəbi dilin funksiyonlar, üslublar sisteminə daxildir.
Bax, yenə təkrar edirəm. İstənilən üslubun ortaq cəhəti ədəbi dilin qayda-qanuna tabedir. Eyni zamanda ədəbi dilin funksional üslublar sisteminə daxildir. Bunu da rahat şəkildə sən yaza bilərsən. Sonra digər nə yaza bilərsən publis üslubu? Qeyd etdim ki, məlumat vericidir, aydın və anlaşılıdır, hər kəsə aiddir, kütləvidir və s. Bax, mütləq sən bunları qeyd edə bilərsən. Sonra məsələn belə deyəcəm, sənə bir nəticə var. Belə ki, tutaq ki, nəticəni yazırsan, təbii ki, o da mətnindən götürəcəksən, hansı hadisə baş verdi, nəticədə nə oldu. Və yaxud da müddəyə verir, fakt verir, bax bunlara diqqətli olacaqsan. Mətnində məsələn var, hər hansı məlumat var, yoxdur, ona diqqətli ol. Plus da ən çox da bütün sınaqlarda, bütün imtahanlarda var. Sözün fərqli funksiyada işlədilməsi. Sözün 3 funksiyası var da biz bilirik. 1. Poetik funksiya. Də poetik funksiya nədir? Məcazilik. Bədii üslub, məsələn, daş gəldili və s. informativ funksiya, daş bina, həqiqi mənə bilinəli terminoloji funksiya. Tox ki, məsələn, bucaq sözü üç funksiyada işlədirəm. Məsələn, deyirəm ki, baxış bucağı, bədii üslub, poetik və yaxud məsələn, bizim evimizin bucağında, məsələn, hörümçəkləri yuva qoyurum, nədir informativ və yaxud da, məsələn, terminoloji deyirəm ki, məsələn, İki şuanın birləşməyini alınan məsələn hissəyə bucaq adı, lindir yazdırsə daha dəqiq bilərlər. Və s. üç funksiyada işlədirsən, sözün baxın, mütləq diqqətli ol, deyir, mətnindəki kənar funksiyada işlədir. Mətnində həqiqidirsə, sən məcazi işlədir, mətnində məcazi sən həqiqi işlədir. Sonra məsələn, başqa ilə düşə bilər, məcazi həqiqin dedi, sonra poetik, informativ və yaxud da terminoloji dedik. Sonra məsələn, deyir ki, altda xətləşmə sözün qarşılığını göstər. Bəzən qarşılığını deyəndə yoldaşlarımız elə bilirlər ki, onun antonimi, xeyr, qarşılıq onun sinonimidir. Qarşılığını göstər. Tutaq ki, məsələn, deyir ki, bizim məsələn ölkəmiz nadir ölkələrdən biridir. Tutaq ki, məsələn, filan zənginliyi var. Nadir sözünün altından xətt çəkir. Nə deməkdir? Nadir, bənzəri olmayan və yaxud ki, məsələn, bənzəri olmayan, gözəl. Yaza bilərsən də qarşılığın deyə sən götürüb onun antonimini yazarsan ki, qarşılıq sonra təbii sən sinonimə baxmalısan. Qarşılıq istəyir və yaxud məsələn deyək ki, mətnində hansı fikir təqzib edilir, hansı fikir təbliğ edilir, hansı fikir təsdiq edilir. Təsdiq mətnində var və sənə verir təsdiq. Təqzib inkar etmək deməkdir. Tutaq ki, məsələn, hansı fikir mətnində var, amma altına xətçik mütləq vermiş üçün də həmin fikri təqzib edir, yəni inkar edir. Sonra mətnində təbliğ edir, təbliğ edir, nə deməkdir? Yəni hansı fikir yayılır. Tox ki, məsələn, mən bugün çıxış edirəm, mən bugün nə danışıram? Nəyi təbliğ edirəm? Təbii ki, cəmatın təhsil almağını təbliğ edir. Yəni, mətnində irəli sürülən fikir, təbliğ edilən fikir nədir? Ona diqqətli olacaqsan. Sonra məsələn, deyir ki, mətnin əsasını, girişin, nəticəsinin və yaxud məsələn, xülasəsini yaz. Diqqətli ol, gör elə mətnin xülasəsini soruşur səndən, yoxsa kontrakt hər hansı bir hissənin xülasəsini soruşur səndən. Təbii ki, əsas sənin xülasəsi deyə bilər, nəticə və yaxud da giriş sənin xülasəsi deyə bilər. 99%-də yoldaşlar, bizim mətnimizin giriş hissəsi, birinci abzas sənin giriş hissəsidir. Sonuncu abzas isə mətnin nəticə hissəsi, yerdə qalanlar isə əsasıdır, bax bunlara diqqətli olacaqsan. Və yaxud mətnə sənə baxırsan, deyək ki, hansı abzasların yeri dəyişdirilir və yaxud da bir çox suallarda düşür. Mətnə yad olan üçün, mətnin üslubuna yad olan üçün də mütləq oxuyanda bax. Gör mətnin publisistik isə demək olar bir bədii üslubu ad cümlə verə bilər. Mətnin bədiidirsə publisistik üslubu ad cümlə verə bilər. Bax, bunların hər birisinə bir-bir baxırsan, inşallah mənə yanılma yetirdi. Həm qrammatikadan, artıq bugün 6-cı gündür və artıq noyabr ayının son günlərini yaşayırıq, artıq dekabr ayından. Mən yanılma yetirdi çalışacağam, həftədə 2 dəfə, 3 dəfə sizlər üçün tam ödənişsiz canlı dərslər təşkil edin və həm üslubiyyətə, həm mətinə, həm qrammatikaya lazım olan qızıl qayda sizin diqqətinizə çatdıracağam. Sizlərdə isə bircə xahişim var ki, mütləq bax YouTube kanalımıza abunə deyilsinizsə, mütləq kanalımıza abunə olursunuz və bəyənib rəy yazmağı da bizdən əsirgəmirsiniz. İmtahanda hər birinizə uğurlar arzu edirəm və imtahan gününə qədər mən Elnur Mehdi sizlərdə bərabərəm. Diqqətinizə görə təşəkkür edirəm.